ATV telekanalına gələn məktubu üçün üz tutduq rəqqasə Fatiməyə. Fatimə, xoş gördük səni. Can, çox sağ olun. Mən də sizləri xoş gördüm. Təcili çağırdıq. Çünki sənə Fatimə bir məktub var. İstəyirəm özün açıb oxuyasan bu məktubu. Buyur. Şamxalov Orxan, Abşeron rayonu Güzdəy qəsəbəsində yaşayırıq. Atam və anam xəstədir. Özümüz şəhərə gələ bilmirik. Ən böyük arzum balaca bacım Elviranı sevindirməkdir. ATV Magazin onlarla verilişindən xahiş edirəm. Bacımı bu yeni ildə onun fanatı olduğu Göyçək Fatimə ilə görüşdürün. Allah atasından anasından kömək olsun. Və siz mənə bura dəvət etmişsinizsə, düşünürəm ki, elə bu məktubu oxuyub mən gedə bilmərəm. Elə sizinlə birlikdə gəlin bu gözəl ailəni gedelim birlikte baş çekey. En azından o balaca kızımızı sevindirey. Aha, ünvanlar da Abşeron rayonu aşağı Güzdəy qəsəbəsində. Az təminatlı ailəni sevindirmək üçün rəqqasə Fatimə canla başla razı olur. Öncə 8 yaşlı Elvira üçün alış-verişə çıxırıq. Yadından çıxır ki, mənim aydan 8 yaşında onu necə idi də. İndi qızlar bizə kömək eləsinlər. Hədiyəli biz də seçək, Allah aparaq. Və gəlib çatırıq Şamxalovlar ailəsinin yaşadıqları ünvana. Bəs buradan məktub yazıblar sənə. Hansı istəri keçirsən indi? Nəsə ürəyim mənə deyir ki, yəni, çox pis olacağım. Çünki bilirsiniz də, yəni, mən elə şeylərim yeçəm. Həssas bir insanam və hələ bilmirəm kimlərlə rastlaşacaq. Bir şey deyə bilərəm ki, həyat mübarizədir. Və həyatda güclü olmaq lazımdır. Bu dəfə ATV Magazin onlarla olaraq balaca Elviranı Kumiri Fatimə ilə görüşdürdük. Hind qızlar oxşur, dəm bax o. Göyçək Fatimə çox sevirəm. Çox olsun, o qızı gəlsə. Sən də deyəsən, böyüyəndə rəqqası olmaq istəyirsən. Bəli. Oradan da görürsünüz ki, plastikası da var. Artıq bəyəndim. Uzaqda da olsanız, bax deyirəm sizə, gətirməlisiniz yanıma. Gələcəksən inşallah. Bəli. Səmimi etiraflarla dolu olan bu görüşdə sevinc gözyaşları da oldu, rəqqasəmizin həyatında yaşadığı çətin anlar da yada düşdü. Bayaqdan gedib gəldilər astronofiya, aynama gəlmədilər, aynama gəlmədilər. Yəni, mən bugün ağlamayacaq. Mən bugün bura ağlamağa gəlməmişəm. Mən bugünlə gözəl balaları sevindirməyə gəlmişəm. Mən özüm, bilənlər bilir ki, o pis günü keçirmişəm. Yəni, çox pis günlər olub ki, həqiqətən də çörək almağa pulumuz olmayıb da. Bax, Allah haqqı. Və Allah tala elə yox yerdən sizə qapı açacaq ki, özünüz deyəcəksiniz ki, ay Allah, doğrudan da bu, yəni, möcüzəyə inanın. Yəni, mənə bax, qızım, bax, bu boyda nə idi? Gəl yanıma. Aydanın elə bil ki, elə 7-8 yaşı var idi da. Biz çox pis vəziyyətə düşdük, yəni, atam rəhmətə getdi, anam Allah ölələrimizi rəhmət eləsin, anam bankrot oldu, hər şeyimizi satdıq. Bax, yəni, şəhərdə böyüyən, öyrəşmişəm, hər şey belə də, yəni, yox sözü mənim üçün olmadan, birdən biz pis vəziyyətə düşəndə, biz kirayələrdə qaldıq, neçə il kirayə qaldıq. Və aydan baba boydana idi, deyirdi, mama, ət istəyirəm, yəni, onu almağa ehtiyacımız doğrudan da pis idi. İndi oturub yadıma salıram ki, deyirəm, ay Allah, bəyək elə Ruslanla da gəlirəm ki, yolda danışa-danışa. Yəni, əziyyətlə insan geri özünü ayağını qaldırsın. Bu da bir məşhurun nümunəvi addımı və iki körpənin sevincli anları ATV Magazin onlarla verilişində. ATV Magazin onlarla birlikdə hamıya salam deyirik.